Sabahdan Azərbaycanın 9 şəhər və rayonunda növbəti dəfə 2 günlük sərtləşdirilmiş karantin rejimi tətbiq olunacaq. Artıq həftə sonu tətbiq edilən sərt karantin rejimin ikinci mərhələsini yaşayırıq. Bu dəfə isə apteklərin fəaliyyəti bərpa olunsa da, ərzaq mağazaları və marketlər bağlı olacaq. Elə bu səbəbdən də insanlar 2 günlük tədarükünü görmək üçün marketlərə üz tutublar. Yaşanan mənzərə isə əvvəlkindən heç də fərqlənmir. Yenə marketlərdə insan sıxlığı, yenə də kassalar qarşısında uzun növbələr. Paytaxt sakinləri evdən çıxma qadağasına hazırlaşır. İlk növbədə ötən həftə olduğu kimi yenə çörək və un məmulatları sakinlərin bazarlıq siyahısında ilk sıradadır. Ət almışam, toyuq almışam, çörək almışam, yağ almışam. Nə qədər çörək almışsınız? 2 dənə. Ailədə neçə nəfərsiz? Bəs eləyəcəm? 4 nəfər. 4 nəfərə 2 çörək bəs? 2 də lavaş götürmüşəm. Evdə biraz un var, 1 kilo, 2 kilo belə. Düyü, müyü, nəmli, belə şeylər dədə babadan bizdə zapas kimində 2 kilo, 1 kilo saxlayırıq, verməşil makaron. Və yoxsa gedim dükkanı alım, töküm oranı. Çürək özüm pişirirəm, yağ da almışam. 2 kilo un almışam, 1 kilo litr yağ almışam. Çörək almışam, nə bilim, yumurta almışam. Nə lazım olacaq, daha qədərindən çox nə salım, yox. 2 gündən sonra hər şey yenə olacaq, normala düşəcək. Hayatçıya səbəb yoxdur. Fərqəkdə daha çox çörək üstünlük verilir, 2 gün evdə olacaqlar deyə. Onun üçün daha çox çörək alınır. Ən çox çörəkdir, yəni yumurtadır, ən çox ətdir. Yəni 3 gün içində, 2 gün içində yeyə biləcəkləri hər şey alırlar. Market rəhbərliyi isə insanlara təşvişə düşməməyə çağırır. Yetərincə ərzaq tədarükü var. Əsasən sahan 5-8 aralığında daha çox müştəri müşahidə olunur. Yumurtadır, qənddir, çörəkdir, pesoqdur. Makarondur, bu cür məhsullara daha çox üstünlük verilir. Rəflərdə yetərincə məhsullar sərgilənib, ambarda da mal sıxıntımız yoxdur. Qeyd edək ki, sərtləşdirilmiş karantin müddəti 16 iyuna dək davam edəcək. Bu müddətdə fəaliyyətinə icazə verilmiş xidmət sahələri istisna olmaqla insanların evdən çıxması qadağandır.